O ki qaldı. Neyruz. Neyruz onun ərəb formasıdır. Neyruz, yəni Novruz. Və Marcan bayramları ki, cahiliyyə bayramıdır. İslamla qabaq, İslamla heç bir əlaqəsi yoxdur. Əsl budur. Onlar bilisiz ki, Fars dünyasının bayramıdır. Heç Türk dünyasının da bayramı deyil. Fars dünyasının bayramıdır. Və o bayram ya təbiət bayramıdır. Məarif belə deyir. Ya da ki, məcusiylərin əsl simvolik bayramıdır. Əsli də budur. Sağiyyətə budur inşallah. Bunların İslam dininə heç bir əlaqəsi yox ola bilməz. Bayramda nəticədir. Adam 30 gün oruç tutdu. İndi bayram eləməyə dəyər çünki qəbul olub ümidlənə yaşayır və nəticəsi də cənnət və Allahın mağfirətidir. Hətcən Allah Allah üçün hərc elədi, eyni nəticə. Neyrozdən eyinir, Neynə sevinir. Hansı taətinə, hansı əməlinə görə bayram eləyir? Nəticə nədir? Bəs Mərcən bayramı burada zikr edilir. Bu bayramı mən tanımıram həqiqətən. Bu bayramda bu Allahana nə edir? Necə yaxınlaşır? Axirətini nə ilə bərpa edir, bina edir? Hə, təmir edir. Sevinməyə dəyər mi? Yox. Aydındır. Elə isə bu, bu da dəlillərdən, dəqiq dəlillərdən də dəlillərdə ki, bu bayramlar İslam bayramlarından deyil. Çünki İslam bayramı insana, yəni nəticə itibarı ilə sevinməyə səbəb var. Oruç tutduğuna görə 30 gün Allah təala səni bağışladı, cəhənnəmdən azad elədi və sənə böyük əcir verdi və axirətini təmir etdi. Həmçinin həcc olduğuna görə, həc etdiyinə görə, Arafə orucuna görə, bəs Neyruzdə nə inədin? Qapılara papaq atmaqla, dilənməklə və qapı falı qulazmaqla yaxınlaşdın Allah'a, yoxsa yallı oxuyub atəşin üzərinə atdırmaqla? Bunun İslamla heç bir əlaqəsi yoxdur. E, bu məsələyə gələndə isə bu sözlər, yəni Neyruz və Marjanın İslamla olmaması kəlməsi Fətuh-ur-Rabbani bir tertiblə Musnad Əhmədən götürülür. 6-cı cilddə 119-cu səhifə. Yəni məsələ İslam alimləri tərəfindən artıq qoyulmuşdur ki, bu bayramlar İslamdan deyil. Yəni düşünməsin ki, orada kimlərsə, burada Useyd Xoca yeni bir Amerika şey deyir ki, hə, Novruz və Mərcən İslamdan deyil, deyir ki, İmam Əhməd bunu kitabında artıq qeyd etmişdi o dövrdə. Və ondan da qabaq alimlər bunu qeyd etmişdi, çünki Novruz Cahiliyyə bayramındır. Yəni İslam dini gəlməmişdən qabaq bu bayram var. Xəbərdar olsun. O ki qaldı kimisə taxta çıxmağını deyir ki, qoşma. Bu bayram İslam gəlməmişdən qabaq var. Cəhiliyyə bayramıdır. Necə ki Mədinə əhline İslamdan qabaq cəhiliyyə bayramları olan kimi. O ki qaldı dördən də həmin gün taxta çıxıb bunu elmi sübut etmək lazımdır. İkinci taxta çıxmaq havaqdan bayram sayılır.